Birdən saatlar dondu. Zaman qorxun içində nəfəsini saxladı. Dünya öz ürəyini tutmuşdu. Tanklar bir şəhərə deyil, insanlıq qəlbinə doğru irəliləyirdi. Asfalt ağlayırdı qırmızı damcılar yazmış sirrini. Hər damcı bir nəfəs, bir həyat hekayəsi. Divarlar sükutla danışırdı. Hər çatlaq bir içkinin ağıdır. Hər qapı bir ürəyin səssiz qışqırığı. Analar o gecə övladlarını qucaqlamadı. Onları vətənə qurban etdi, göz yaşlarını gizlədərək. Qəlblərində sonsuz qorxu və fədakarlıq ilə. Anaların qucağı boş qaldı, amma ürəkləri övladların yolunda qığılcım kimi yandı. Güllələr səsləndi, amma eşidilən təkcə güllə səsləri deyildi. Bir xalqın sınaqlardan yoğrulmuş, sınmayan ləyaqətinin səsi vardı. Dərin, qəhərli, amma təslim olmayan. Bu səs gecənin qara pərdəsini yırtaraq hər qəlbdə bir işıq doğururdu. Qaranlıq idi, amma qorxuya təslim olmadı Bakı. Çünki tarixdə işıq çox vaxt qanlı gecələrin qəlbindən doğur. Hər damcı qan bir ulduz kimi parıldığını tapır. Hər ulduz bir həyatın hekayəsini daşıyırdı. O gecə itənlər yaddaşdan silinmədi. Onlar xalqın vicdanında, bayrağın qanında, azadlıq arzularının hər nəfəsində yaşadı. Onların adları rüzgarla fısıldanır, sükutla xatırlanır. Qəlbimizin hər döyüntüsündə əbədi yanır. Hər qaranlıq gecədə bir işıq kimi. Dünya sustu, silahlar danışdı, tarix isə yazdı. Bu xalq iradəsindən imtina etmədi, qəlbini qırmadı, gözyaşlarını boğmadı. 20 yanvar təqvimdə bir tarix deyil, milli yaddaşda bağlanmayan bir səhərdir. Ağrının, fədakarlığın və ləyaqətin səhəri. Və biz bu günü xatırlayarkən yalnız kədər daşımırıq. Sükutla, ləyaqətlə, ağrı ilə baş əyiririk. Hər addımımızda, hər nəfəsimizdə onların xatirəsi yaşayır. Sonsuz bir işıq kimi yanır. Qəlbimizi işıqlandıraraq unudulmayan bir əbədi səadət kimi. Göz yaşlarımızla hörülmüş, hər biri bir ulduz, hər biri bir əfsanə.